bu ordunun tərkibində olabilsin ki, yəni Hikmət Mirzəyevə qarşı burada bir əminlik yoxdur. Yəni nə mənada? Hikmət Mirzəyevə qarşı olan hərəkəti əgər Azərbaycan ordusunun daxilindəki generallardan tərəfindən gəlirsə, eyvallah, burada adlar çəkəcəm. Yəni çəkəcəm adlar. Amma mən düşünürəm ki, bu hətta xarici qüvvələrində işi ola bilər. Hikmət Mirzəyev Azərbaycan üçün çox önəmli adamdır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hərbi jurnalist Səxavət Məmməd deyib. Jurnalist həm Azərbaycan xalqının etibar etdiyi, həm də hakimiyyətinə inandığı generalın evindən oğurluq edilməsi xəbərinin ciddi mesaj ola biləcəyini bildirib. Düzdür, sonradan bu məlumat rəsmi olaraq təksib edildi. Ancaq düşünürəm ki, hüquq mühafizə orqanları və xüsusi xidmət orqanları bu məsələnin üzərində ciddi işləməlidirlər deyə Səxavət Məmməd əlavə edib. Çünki düşünün, Azərbaycan ordusunda yəni Mirzəyev haqqında biraz geniş danışdım. Ona görə ki, çox önəmlidir. Yəni Azərbaycan üçün çox önəmlidir bu adam. Düşünün, Azərbaycan əhalisinin ən çox güvəndiyi, ən çox fəxr elədiyi, belə deyək də, ölkə rəhbərliyinin də ona çox, belə deyək də, arxasında dayandığı bir şəxsin evindən, yəni sonra məlum oldu ki, rəsmi olaraq açıqlama verildi ki, heç onun evi deyilmiş. Və burdan belə bir şey çıxır ortalığa ki, məsələn, kimlərsə hansısa bir dövlət deyə bilər ki, Azərbaycana ki, baxın, mən sizin belə deyək, ən çox güvəndiyiniz generalın evinə girirəm oğurluğa. Bu çox önəmli bir məsələdir. Mən düşünürəm ki, bu məsələ ilə bağlı Azərbaycan hüquq mühafizə orqanları, xüsusi xidmət orqanları bu məsələnin üzərində çox ciddi işləməlidirlər. Yəni, təkcə bunun Azərbaycanın daxilində, Azərbaycanın içərisində olmağı ilə bağlı da yox, bu geniş miqyasda, bu məsələnin geniş miqyasda düşünmək lazımdır və mən düşünürəm ki, bunun üzərinə gedilməlidir. Azərbaycan ordusunun içərisində hazırda Azərbaycan ordusunda silahlı qüvvələrinin baş qərargah rəisi Kərim Vəliyevdir. Kərim Vəliyev ümumiyyətlə Azərbaycan hərbçiləri arasında baş qərargah rəisi gələ biləcək ən çox belə deyək də istənilən şəxslərdən biri idi. Amma o vəzifəyə gəlmək üçün çox ciddi can atan, o vəzifədə özünü görmək istəyən Nizam Osmanov var idi. Və çox maraqlıdır və burada bir Ənvər Əfəndiyev faktoru var, quru qoşunlarının komandanı. Müharibədən sonra döyüş generallarının sıxışdırılması, orduda Nəcməddin Sadıqov gedəndən sonra, yəni sanki insanlar düşünürdülər ki, gedəndən sonra hər şey güllük gülüstanlıq olacaq deyirdilər, amma indi baxırıq ki, onun adamları, ona yaxın olan adamlar, ümumiyyətlə fərqli düşüncəli insanlar orduya qarşı sözün əsl mənasında çox ciddi bir əməliyyat aparırlar, çirkin bir oyun aparırlar. Mən efirə çıxmazdan təxminən 5-6 dəqiqə öncə mənə zəng gəldi. Konkret olaraq hərbiçilər deyir ki, 13-14-cü maaşın kəsilməsi ilə bağlı çox ciddi dərəcələrin kəsilməsi ilə bağlı çox ciddi işlər gedir, çox ciddi oyunlar gedir və dərəcələri kəsmək, 13-14-cü maaşı kəsməklə bağlı faktiki olaraq bir proses var oradan içərisində. Və bu prosesin başında kim durur? Nizam Osmanovla Ənvər Əfəndiyev və onların ətrafında olan bəzi generallar var.